Hoş gəlmisiz, ilin xalqı. Başa çatan həftə şərh ediləsi maraqlı hadisələrlə zəng edəmiz. Amma biz Azvisiona şənbə buraxılışında əsasən bu suallara cavab verəcəyik. Putin in bəyanatındakı iki başlığın bir başı diplomatik incəliklə necə aradan qaldırıldı? Yuhan Əliyev paşinyanın şahmatda Tsuksvank deyilən vəziyyətə necə sağıldı? Ərdoğanın kişi adam olması qənayətinə Putin necə gəlib və bu Rusiya üçün niyə əhəmlidir? Dediğimiz kimi həftə maraqlı hadisələrlə zəngin olsa da, düşünürük ki, MDB dövlət başçılarının video konfrans formatında keçirilən iclasından başlamaq lazımdır. Çünki MDB məkanında ilin əsas hadisəsi Qarabağ müzakirəsinin həlli olub və Azərbaycan prezidenti cənab İlham Əliyevin çıxışı da əsasən bu istiqamətdə qurulmuşdur. İclasda Ermənistanın baş naziri Nikol Paşinyan iştirak etmirdi. Etsə, yəqin ki, daha maraqlı alınardı, çünki bu Mühabətdən sonra onun Azərbaycan prezidenti ilə virtual da olsa ilk görüşü olacaqdı. Amma atasının ölümü necədir? Ləz Paşinyanın qanının arasına girdi və sammitdə onun müəvvini Tiqran Avinyan əvəzlədi. Səbəb təkcə Paşinyanın atasının ölümü idi mi? Bu məsələyə az sonra bir qədər başqa kontekstdə də toxunacağıq, amma bəlkə də məhz bu həftə ölməsi Vova'nın oğluna sonuncu yaxşılığı idi. Əks halda o Azərbaycan prezidentinin bu aşağılayıcı sözlərini şəxsən eşitməli olacaqdı. Ermənistanın hərbi-siyasi rəhbərliyinin belə bir bəyanatı olmuşdur ki, bizi qorxutmağa çalışırdılar, əgər Azərbaycan necə deyirlər, münaqişənin nizamlanmasına dair öz mövqeyində bundan sonra da israr edərsə, tezliklə erməni tankları Bakının küçələrində olacaq. Nəticədə belə oldu, amma erməni tankları bizim küçələrdə dekabrın 9-unda Azərbaycanın bu müharibədə zəfərini həsr edilmiş hərbi paradda hərbi qənimətlər kimi göründü. Ermənistan hakimiyyətini bu cür trollamaqla yanaşı, cənab İlham Əliyev bəzilərinə hələ də açıq görənə suallara da növbəti dəfə aydınlıq gətirdi. Belə suallardan biri Vladimir Putin-in keçirdiyi və 4 saatdan artıq davam edən sonuncu geniş mətbuat konfransında Qarabağla bağlı dediyi, daha doğrusu təkrarladığı fikirlərdən doğur. Ədolla sayın prezidentə bu mövzuda danışanda hər dəfə Bilərəkdən elə ifadələr işlədir ki, onu həm Azərbaycan, həm də Ermənistan özünün istədiyi kimi yoza bilsin. Bunu da başa düşmək olar. Təəssüf ki, diplomatiya riyaziyyat deyil. Diplomatiya məhz ona görə diplomatiyadır ki, orada müxtəlif feyozumlara, təfsirlərə həmişə yer olur. Riyaziyyatçı desə ki, məsələn A B-yə bərabər deyil və salam. Bu elə o demək idi ki, heç bir halda, kainatın heç bir nöqtəsində nə baş verəsə versin, A B-yə bərabər olmayacaq. Olsa bu riyaziyyat üçün böyük problem olardı. Amma diplomatiyada əksinədir. Burada birmənalılıq, yozum üçün yerin və manevr imkanlarının qalmaması problem sayılır. Ona görə diplomat heç vaxt qəti şəkildə deməyəcək ki, A B-yə bərabər deyil. Diplomat tutaq ki, belə deyəcək a ilə b-nin qiymətləri hesabın düz gəlməsi üçün optimal diapazon daxilindədirlər. Gəl necə istəyirsənsə elə də yoz. Putin də hər dəfə təxminən belə ifadələrlə Qaraqabax mövzusunda bir mənalılılıqdan yayınmağa çalışır. O həm haqlı olaraq deyir ki, Azərbaycan ərazisidir Qaraqabax və onu heç kim, hətta Ermənistan özdə tanımayıb. Bu faktdır. Amma həm də deyir ki, Qaraqabaxın statusu gələcəkdə müəyyənləşməlidir. Bir-birini istisna eləyən iki zidd fikir. Позиция России всегда заключалась в том, Руssiyanın mövqeyi həmişə bundan ibarət olub ki, Qarabağ ətrafında saxlanılan 7 rayon Azərbaycanə qaytarılmalıdır. Qarabağın özünün statusu dəyişməməliydi. Yəni gələcəyə saxlanılmalıdır. Status quo təsbit edilməlidir, amma Qarabağla Ermənistan arasında əlaqənin qurulması şərti ilə. Laçın koridoru da bunun üçün yaradılıb. Türkiyənin mövqeyinə gəlincə onlar özlərinin hesab etdikləri kimi Azərbaycanın haqqı işini, yəni 90-cı illərdə gedən müharibə zamanı işğal edilən torpaqların qaytarılmasını müdafiə edir dedirlər. Beynəlxalq hüquq nöqteyi-nəzərindən isə mən dəfələrlə demişəm. Bütün bu torpaqlar Azərbaycanın ərazisi sayılır. Bir də təkrarlayıram. Ermənistanın özü də Qarabağın müstəqilliyini tanımır. Bu mənada bu şəraiti nəzərə alaraq Dağlıq Qarabağ da Azərbaycandır. Bəli, dediyimiz kimi diplomatiya riayziyyət deyil. Bunu başa düşürük və birmənalılıq gözləmirik. Amma düşünürəm ki Putin miqyasında bir təcrübəli dövlət adamından daha mürəkkəb, daha dolaşıq, daha qəliz bir formulda gözləyə bilərdi. Onun bu formulundakı ziddiyyət isə çox bəsittir və adi silloqizm səviyyəsində həll olunur. Putin deyir ki, Qarabağın statusu dəyişməz qalmalı, yəni müəyyənləşdirilməsi gələcəyə saxlanılmalıdır. Əgər nəsə gələcəkdə müəyyənləşdiriləcəksə, deməli hazırda müəyyən deyil. Elə isə dəyişməz qalmalı olan nədir? Qeyri-müəyyənlik. Burada məntiq yoxdur. Yeganə məqsəd odur ki, hər iki tərəf deyənləri özünün istədiyi kimi yoza bilsin. Rusiyanın məşhur Kommersant qəzetinin qoyduğu bir başlıqda da buna işarə olunurdu. Erməniya və Azərbaycan razvizali vaynu tvaktok. Ermənistan və Azərbaycan təfsil müharibəsinə başlayıblar. Ümumiyyətlə, deməli ki, Rusiya diplomatiyası tarixən heç vaxt özünün incəliyi, zəngər metodları ilə seçilməyib və indi də belədir. Amma MDB dövlət başçılarının iclasında O izləsə də ki, Vladimir Putin də iştirak eliyirdi. Cənab İlham Əliyevin dediyi sözlər son dərəcə incə diplomatik ustalıqla göstərdi ki, əslində heç bir iki mənalılıq yoxdur. Sağlam məntiqlə yanaşanda hər şey tamamilə aydındır. Dünən Vladimir Vladimirovich kütləvi informasiya vasitələrinin müsahibətində növbəti dəfə göstərdi ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Bu ik belə bəyanat deyil. Düşünürəm ki, bu çox mühüm bəyanatdır. Özü də O Ermənistanda 10 Noyabr təxribli bəyanatın şərtlərinə yenidən baxmağa çalışan siyasi qüvvələr üçün vacibdir. Təəssüf ki, bu cür qüvvələr var və bu həmin bəyanatın yerinə yetirilməsinə mane olmağa çalışanların hamısı üçün çox ciddi siqnaldır. Belə cəhətləri biz müharibə dövründə də görmüşük, bəyanat imzalanmasından sonra da. Bir vaxt müxtəlif media platformalarında 10 noyabr bəyanatı və Putinın dedikləri fərqli mənalarda şərh olundu. Birdə var, elə Putinın özünün olduğu mötəbəb tədbirdə açıq şəkildə deyilir ki, bütün bunların anlamı nədir? Əgər Putinın demək istədiyi fikir bu olmasaydı, o təbii ki, etiraz eləyərdi, amma heç bir etiraz olmadı. İncə diplomatiya, bax buna deyirlər. Əslində bu epizoddan sonra məsələnin nöqtəsi qoyulmalı idi, çünki daha təfsir müharibəsinin anlamı qalmır. Amma təbii ki, Ermənistanda daxili manipulyasiyalar məqsədi ilə hələ Putin'in atdığı topu xeyli müddət oynatmaqda davam edəcək elədir. Xüsusilə də indi daxili siyasi vəziyyətin son dərəcə gərginləşdiyi, hakimiyyət mübarizəsinin getdikcə qızışdığı şəraitdə. Bu gündən başlayaraq Ermənistanda 3 günlük matəm elanı olunub. Bununla bağlı mitinq və yürüşlərə ayın 21-inə qədər fasilə verilsə də, siyasi mübarizə dayanmayıb. Belə ki, həm də müxalifət, həm də iqtidar hətta matəmdən də siyasi məqsədlər üçün istifadə edirlər. Dünən axşam Birləşmiş müxalifət Yeroblyur hərbi qəbir sanlığına məşərlərlə yürüş keçirmişdi. Bu gün isə iqtidar eyni ünvanə özünün eyni aksiyasını təşkil edib. Əgər müharibə qurbanlarının xatirəsi kimi həssas məsələdə iqtidarla müxalifəti bir araya gətirə bilməyibsə, bu onların arasındakı ziddiyyətin nə qədər barışmaz olduğunu göstərir. Faktik olaraq müharibə qurbanları bir qıraqda qalıb, tərəflər isə əzəli nümayiş etdiriblər ki, kimin yürüüşünə daha çox adam qatılıb. Matəm bitəndən sonra isə dekabrın 22-sindən başlayaraq müxalifət Ermənistanda ümummillətli tətilin başlayacağını elan edib. Diqqət çəkən başqa bir məqam Qarabağın qundarma prezidenti hərbi cinayətkar Arayq Arutsunyannın da son müraciətində Paşinyanın geniş ittihamlara məruz qoyması və məğlubiyyətin məsuliyyətini onun üzərinə yükləməsidir. Bu faktiki olaraq baş nazirə qarşı daha bir cəfənin açılması deməkdir. Müxalifətin aksiyalarının getdikcə daha kütləvi alınması və siyasi böhranın günbə-gündə dərinləşməsi Ermənistanda hakimiyyət dəyişikliyini labüdləşdirir. Bu həftə əvvəlcə keçmiş prezident Robert Kaçaryan Moskvaya getdi. Ardınca məriflənmiş Ermənistan parlament fraksiyasının rəhbəri Edman Marukyan Rusiyanın paytaxtına çağırıldı. Baş nazirin Rusiya ilə münasibətləri kuratorundan birinci müavin Miqər Qirqaryan da hazırda Moskvadadır. Bu insanların ora hansı məqsədlə çağırıldıqlarını isə təsəvvür etmək çətindir. Hakimiyyətin necə və kimə təhvil verilməsini müzakirə etməyə Hesab edilir ki, Edmond Maroukyan Pashinyan üçün daha məqbul alternativdir. Çünki, əgər hakimiyyətə o gələrsə, hazırki baş nazirə qarşı tədbirlər həyata keçirməyəcək. Pashinyan isə yəqin ki, gizli danışıqlarda hakimiyyətdən gedəcəyi təqdirdə özünün və ailəsinin təhlükəsizliyinə zəmanət istəyir. Çox maraqlı bir vəziyyət yarandı. Belə çıxır ki, Ermənistanda Paşinyanı əvəz edəcək qüvvələrin arasında Qarabağ klanının başında duranların da namizədliyinə baxılır. Yoxsa bir tərəfdən tüxyan edən pandemiyaya, digər tərəfdən istintaq altında olmasına və icazəsinin vaxtı bitdiyindən ölkəni tərk etmək hüququnun olmamasına baxmayaraq Koçaryanın xüsusi icazə ilə Moskvaya getməsinə ayrı bir izah tapmaq çox çətindir. 17 partiyadan ibarət Birləşmiş müxalifətin rəhbəri Vazgen Manukyanın prosestdən kənarda qoyulması da diqqəti çəkməyə bilməz. Məs belə bir şəraitdə cənab İlham Əliyevin MDB dövlət başçılarının iclasında Koçaryan-Sarkisyan hakimiyyətinin haqqında ayrıca danışması xüsusilə maraqlı məqamdır. İndi Ermənistanda çox gərgin vəziyyət yaranıb. Ermənistanın baş nazirinin bizim iclasda iştirak etməli olduğuna nəzər alaraq daha heç nəyə şərh etməyəcəyəm. Mən yalnız quru faktları, orada baş verənlərin çox cüzi faizini dedim. Ermənistan'a gedən daxili siyasi proseslərə əsla müdaxilə etmək niyyətində olmayan bircə bunu demək istərdim ki, darmadağın edilmiş ordu Paşinyanın ordusu deyil. Bu 20 il ərzində Koçaryanın və Saksiyanın yaratdığı ordudur. Bizim şəhərlərimizi Ağdamı, Füzulini, Cəbrayılı, Zəngilanı, Qubadlını və başqalarını Paşinyanın ordusu məhv etməyib. O belə göstərişlər verməyib. Əvvəldən orada artıq dağıdlaşıb bir şey qalmamışdı. Bütün bunlar Köçərğan və Saksiyanın MDB üzrə bizim belə adlandırılan keçmiş həmkarlarımızın 20 il ərzində bizim iclaslarda iştirak edən insanların, uzun illər boyu mənimlə danışıqlar aparan adamların rejimi tərəfindən edilmişdi. Biz bilirdik ki, onların əlləri Azərbaycan xalqının qanına bulaşıb, lakin biz həmin ərazilərə gələndə onların törətdiklərinin bütün dəhşətini, bütün fəciəviliyini gördük. Buna görə də indi vəziyyətdən öz siyasi məqsədləri üçün istifadə etməyə və Paşinyana hücum etməyə çalışanlar başa düşməydilər ki, bunu onun ordus etməyib. O ordu yaratmağa macal tapmazdı və praktiki olaraq bunu ed edə bilməzdi. Bunun üçün vaxt lazımdı. Lakin 20 il ərzində bu ordunu köçəriyan və saksiyan yaradıb. Biz onların ordusunu darmadağın etmişik. Cənab Ali Baş Komandanın bu açıqlaması Ermənistanda böyük çaşqınlıq doğudu. Onlar bunu müxtəlif baxımlardan şərh etməyə çalışır, amma qəti bir fikrə gələ bilmirlər. Məsələn, bəzi politoloqlar və media orqanları yazırlar ki, Paşinyana dəstək verməklə Əliyev onun sonunu yaxınlaşdırır. Amma bizcə əsas diqqəti ora yönəltmək lazımdır ki, paralel olaraq məğlub edilənin əslində Paşinyan deyil, Sarkisyan-Koçalyan hökuməti olduğunun vurğulanması bəs de məqsəd daşıyır. Məradodcu bu həftə Azadlıq Radiosunun Erməni redaksiyasına müsahibəsində də Paşinyan təxminən cənab İlham Əliyevin dediyi fikirlərə oxşar tezisləri təkrarladı. Onun sözünün məğzi budur ki, baş verənlərin məsuliyyətini o daşısa da günahkar o deyil, günahkar ona qədər iqtidarda olanlardır. Yəni Paşinyan faktiki buna qədər də Azərbaycanın dövlət başçısına bir neçə dəfə dediyi fikri təkrarlamaqla özü özünü pis vəziyyətə salır. Digər ki, təkrarlaməyə də bilməz onun özünə bərayət qazandırmaq üçün gətirə biləcəyi yeganə arqumenti cənab İlham Əliyev ondan daha öncə deyərək paşinyanın şahmat termini ilə desək suxsvanqa salıb. Yəni Paşinyanın özünə bərabərlik qazandırmaq üçün deyə biləcəyi nə idi? Yeganə çıxış yolu o idi ki, Ermənistan ordusunun onun yox, Sarkisyan paşinyanın iqtidarından dövründə yaradıldığını vurğulatsın. Bunu da İlham Əliyev artıq bir neçə dəfə deyib ki, paşinyan heç kimdir, biz Sarkisyan Koçaryan ordusunu məğlub etmişik. Nəticədə indi paşinyan eyni sözü deyəndə İlham Əliyevin tezisini təkrarlamış kimi göründüyündən özünü daha çox batırır. Gələcək missiyə oynayanda belə şeyləri nəzərə almaq lazımdır. Fəqət suala qayıtsaq, bizim versiyamıza görə cənab prezidentin bu məsələni yenidən MDB dövlət başçılarının iclasında qaldırmasının da məqsədlərindən biri də, əgər Koçaryanı yaxud onun klanını yenidən hakimiyyətə qaytarmağa çalışan mərkəzlər varsa, olaraq Çox incə bir xəbərdarlıq etmək idi ki, bu halda sülh prosesinin davamı böyük sual altına düşə bilər. Azərbaycan iqtidarının əli bizim xalqın qanına batmış köçəryan kimlər, ləhət hansı bir formada dialoqa getməsi çətindir. Buna görə də Paşinyanın yerinə kimin gətirilməsi haqqında çox ciddi düşünmək lazımdır. Bütün hallarda görən odur ki, Ermənistanı kimlərin rəhbərlik edəcəyi Ermənistandan kənarda həll olunur. Bu isə növbəti dəfə göstərir ki, o müstəqil dövlət kimi yaşamğa, taleyini özü həll etməyə qadir bir subyekt deyil. Paşinyanın dəyişdirilməsi, güman ki, təkcə daxili vəziyyətlə də şərtlənmir. Amerikada artıq sessiz qalmaq qalıb bitib və Vaşinqton Qaraqabğ nizamlanmasından kənarda da qalması ilə bağlı narazılıqlarını ifadə etməyə başlayır. Və burada biz yenidən son illərdə bir neçə dəfə təkrarlanan geosiyasi konfiqurasiyanı görməyə hazır olmalıyıq. Söhbətin nədən getdiyinə başa düşmək üçün gəlin əvvəlcə Putinin bu həftə mətbuat konfransında cənab Ərdoğan haqqında dediyi sözləri bir də xatırlayaq. Ola bilər ki, bizim baxışlarımız bəzən zidd gəlir, amma o həmişə öz sözünün tutan adamdır. Əsl kişidir, o quyruq bulamır. Əgər nəyin sözü ölkəsi üçün şərəfli olduğunu düşünürsə, axıra qədər gedir. Bu proqnozlaşdırıla bilən şəxs olmağın elementidir və kiminlə iş gördüyünü anlamaq baxımından çox vacibdir для того чтобы понять, к чему иметь <laughs> дело. Bu gün Putin-Erdoğan münasibətləri elə Rusiya-Türkiyə münasibətləri qədər mürəkkəb olsa da, bunu anlamağa və həlləməyə çalışmaq bizim üçün də vacibdir, çünki o münasibətlərin kəsişdiyi nöqtələrdən biri də Qarabağdır. Cənab İlham Əliyevin 44 günlük müharibə dövründə həm Putinlə, həm Erdoğanla əlaqə saxladığını bildirməsi də iki güclü dövlətin Qarabağ münaqişəsində necə ortaq məxəlcə gəlmələrinə, bəlkə də gətirilmələrinə nümunədir. Həmin münasibətlərdən bundan sonra da çox şəhsadlı olacaq. Rusiya ilə Ankaranın əlaqələrinin sabit bir xəttlə inkişaf etdiyini demək olmaz, amma hazırda qlobal vəziyyət elədir ki, bu iki dövlət sıx işbirliyinə məcbur və hətta məhkumdur. Rusiyanın NATO bloku ilə gərgin münasibətlərinin Onu NATO üzvü olan Türkiyə ilə yaxınlaşdırması xeyli paradoksal görünə bilər, amma burada əsas paradoks belə görünür ki, Türkiyənin NATO üzvü olmasındadır. Çünki hərbi-siyasi blok çərçivəsində bir təşkilatda birləşdirilmiş dövlətlər digər çərçivələrə də ona dişk qoyur, sıxışdırır, sanksiyalar qoyur və getdikcə də sərtləşdirməkdə davam eləyirlər. Avropa Birliyinə daxil olan dövlətlərin rəhbərlərinin ötən həftə Brüsseldə keçirilən samitinin ana xətlərindən biri Türkiyə qarşı təziqlərin gücləndirilməsi idi. Samitə özü ilə koronavirus gətirən Fransa prezidenti Makronun sözlərinə görə, le, le Monde jurnalının fotoqrafı Türkiyənin Şərqi Aralıq dənizindəki fəaliyyətinə son qoymaq üçün Avropa bu ölkəyə münasibətdə özünün sərt üzünü göstərmək bacarığının olduğunu nümayiş etdirdi. Əslində Avropa Birliyi Türkiyənin ayrı-ayrı fiziki və hüquqi şəxslərinə qarşı sanksiyaları hələ 1 il qabaq tətbiq edib. O vaxt 2 əsas səbəb vardı. Birincisi Türkiyənin öz sahilindən 2 kilometr aralığda geoloji kəşfiyyat aparmasıdır. Məsələ ondadır ki, sahildən 12 dəniz mili, yəni 22.2 kilometrə qədər məsafə ərazi suları sayılır. Bu mənada qardaş ölkə tamamilə haqlıdır. Digər ki, həmin ərazidə Yunanlara məxsus Kasteloriza adasının olması səbəbindən Afinə etiraz edir. Avropa Birliyi də onun tərəfini saxlayır. İkincisi, bu ilin yanvarında Yunanıstan, İsrail və Yunan Kipri İstmed qaz kəmərinin çəkilişi haqqında saziş imzaladılar. İsrailin Leviathan və Yunan Kiprinin Afrodita yataqlarından qazu Avropaya çatdırmalı olan bu kəmər Türkiyənin maraqlarına toxunduğundan münasibətləri daha da gərginləşdirdi. İndi isə Avropa Birliyinin liderləri, qurumun xarici siyasət yetkilisi Joe Borrellə tapşırdılar ki, 2021-ci ilin martına qədər Türkiyəyə qarşı tətbiq ediləcək yeni sanksiyaların siyasətini hazırlasın. Bu dəfə Ankaranın Qarabağ münaqişəsindəki Avropanın xoşuna gəlməyən rolu da nəzərə alınacaq. Bu arada Trump administrasiyasında GETAGETdən məqalə taparaq Türkiyə qarşı yeni sanksiyalar paketi hazırlayıb. Amerika Birləşmiş Ştatlarında CAATSA adlanan qanun var. Açması belədir. Amerikanın rəqiblərinə qarşı sanksiyalar vasitəsilə əks təsir haqqında qanun. İndi qardaş ölkə həmin qanunun təsirinə salınıb. Səbəb Türkiyənin Rusiyadan S-400 raket kompleksləri almasıdır. Qanun ilk növbədə Türkiyəyə hər cür hərbi texnika və texnologiyanın, həcmindən kreditlərin verilməsini bloklayacaq. Düşünməyə əsas var ki, burada məsələnin kökü Türkiyənin sürətlə inkişaf edən hərbi sənaye kompleksinin Qərbdə bəzi dairələri ciddi narahat etməsinə gedib çıxır. Nəzəri cəhətdən Türkiyə NATO-nun cənub-şərq qanadında Rusiyaya qarşı fortpostda olmalı idi. Tarixində iki qütblü dünya zamanı, soyuq müharibə dövründə belə olub, amma indi əksinə Erdoğan NATO ölkələrinin maraqlarına zidd olaraq Rusiyanın layihələrinə açıq dəstəy verir. Söhbət heç də təkzə S400-ləri almaq üçün F35-lərdən imtina etmirdən getmir. Ötən ildə Putin Piterburq beynəlxalq iqtisadi forumundakı çıxışı zamanı Erdoğanın stat kişi xarakterinin ən yaxşı keyfiyyətlərini önə çıxarmağını təqdir etmişdi. Onda söhbət Rəcəb Tayib rəisinin Rusqazının Türkiyəyə çatdıracaq Türk axını layihəsinə dəstək verməsindən gedirdi. O layihədən ki, Avropa mənəviçiliyi təödətmək üçün əlindən gələni beş qaba çəkib. Mətbuat konfransında BBC jurnalistinin sualına cavab verərkən Putin in münasibətlərin gərginliyinin əsas səbəbi kimi NATO-nun davranışlarını göstədib, pişik Leopoldu misal çəkməsi heç də boşuna değildi. Sizinlə müqayisədə biz bəyaz və yumşaqaq Lapium uşaq olmasaq belə qətiyan aqressiv deyil. Tamamilə ziyansızdır. Dialoq və kompromis ovqatındayıq. Bizim multfilmlərin birindəki Pişik Leopoyudun sözləri ilə demək istəyirəm. Uşaqlar, gəlin dost olaq. Druzhno. Rebyata. Nu, rebyata. Davayte. <laughs> yaşay. Druşna. Multfilmdə Leopoldun sözlərindən seçənlər belə cavab verdilər. Nikaqda. Real qlobal siyasətdə də vəziyyət multfilmdəkindən çox fərqləmir. Hər halda Putinın mətbuat konfransından sonra Amerika Birləşmiş Ştatlarının dövlət katibi Mike Pompeo bu fikirləri səsləndirdi. Nikaqda. Məndən həmişə soruşurlar ki, bizim düşmənlərimiz kimdir? Cavab belədir. Bizim həyat tərzimizə, respublikamızı demokratik prinsiplərimizin əsaslarını dağıtmağa çalışanlar çoxdur. Rusiya dəqiq bu siyahıya daxildir. Bu gün Rusiya ilə Qərbin arasında ziddiyyətlər həddindən artıq çoxdur. NATO-nun genişlənməyə davam etməsi, Amerika Birləşmiş Ştatlarının silahlanmaya nəzarətlə bağlı müqavilələrdən çıxması, Şimal Axını iki başda olmaqla iqtisadi layihələrin əngəllənməsi, artıq lətifəyə çevrilən rusiyalı hakirlər Moskvaya qarşı ard-arası kəsilməyən siyasi ittihamlar. İndi istiləşməyə əsas ümidlər Biden administrasiyasının vəziyyəti düzəltməsinə bağlıdır. Amma yada salaq ki, Demokratlardan olan əvvəlki prezident Obama da Rusiya ilə münasibətlərdə restart kimi hayküllü terminlə yenidilik etmək istəyirdi, fəqət heçnə alınmadı. Ona görə də Putinın Biden ilə danışarkən məşhur karalya de layt svita misalını çəkməsi təsadüfü deyildi. Yəni burada ayrı-ayrı şəxslərdən onların niyyətindən az şey asılıdır. Ümumilikdə münasibətlər sistemi qarşıdurma üzərində köklənib. Həmin klassik multfilmdə Leopoldun aqressiv sancların qarşısında müttəfiqi yox idi. Amma indi Rusiya ilə Türkiyənin Qərbdən təxminən eyni münasibət görmələri onları bu təzyiqlərin qarşısında təbii müttəfiqə çevirir. Putinin Çin lideri Si Cinpin adını da Erdoğanla yanaşı çəkməsi bu fikrimizi təsdiqləyir. Çünki hər iki dövlət Rusiyaya o cümlədən də Qərb in qarşısında manevlər edə bilmək üçün lazımdır. Belə görünür ki, Qərb in Rusiyaya qarşı təsirlərinin daha da dərinləşməkdə davam edəcək. Bu vəziyyətdə Rusiyanın Çin və Türkiyə ilə yaxınlaşmanı gücləndirmək istiqamətində gedəcək. İkinci istiqamətdə Azərbaycanın iki tərəfli dolu var. Biz o əlaqələrin həm sağlamlaşmasına və inkişafına səbəb olur, həm də özümüz bunun faydasını gördük. O cümlədən də Qarabağda gördüyü və görəcəyidir. Əsas odur ki, sağlam olsun, sağlam və möhkəm olsun.